Beləcə bir həftənin də sonuna çatdıq və indi gəlin onun əsas hadisələrinin təhlilinə köklənək. Qarabağ dağı bitib, dağlığı da bitməlidir. Dağlıq Qarabağ ifadəsindən imtina etmək nə deməkdir? Girovluğun ağır xaltası yaxud status söhbətlərinin uzanması kimlərin marağındadır? Niyə məhz Suahili dili, siyasi yumorun incəliklədir? İskəndərin buynuzu var, buynuzu. Paşinyan öz hakimiyyətini raketlə necə vurdu? Bu həftə Xocalı həftəsi idi, amma ilk dəfə olaraq biz Xocalı faciəsinin il dönümünü tamam başqa cür qeyd edirdik. Bu dəfə qalib xalq və qalib ölkə kimi. İndiyə qədər Xocalı Azərbaycanın qanıyan yarasıydısa, indi sarınmış və daha qanı axmayan yaradır. Sözsüz, qaliblərin də yaraları ağrıyır, amma tamam başqa cür. Qalib bilir ki, onun ağrıları nə üçündür, hansı mənası var. Necə ki, bugün biz bütün şəhidlərimizin ağrısını çəksək də, həmin yaraların nə üçün olduğunun da fərqindəyik və bu ağrılarımızı azaldır. Bu il Xocalı ilk dəfə olaraq matəm yox, anım günüydü. Ümumiyyətlə, qələbədən sonra biz xalq olaraq tədricən bütün matəmlərdən çıxırıq. İndən belə Justice for Xocalı, Xocalıya ədalət çağırışı tamam başqa məna daşıyır. Xocalı ilə bağlı ədaləti Azərbaycan bir tərəfli qaydada bərpa edib, düşməndən qisas alınıb. İndi Xocalı ilə bağlı qlobal ədalət bərqərar olmalı. Dünya dinc insanların qatillərini tanımalı və öz adları ilə çağırmalıdır. Başqa sözlə, indən belə döyüş meydanında yox, informasiya və ideologiya cəhbəsində gedən uzun müddətli müharibədə Xocalının qisasını almaq və ədaləti bərpa etmək qalır. Elə Xocalının anım günündə dövlət başçısının keçirdiyi geniş mətbuat konferansı da artıq matəm yox. Dünyaya faciəmizin tanıdılması və qələbəmizin təqdimatı mahiyyətində idi. Geniş mənada cənab prezident Qarabağla bağlı bütün məsələlərdə yeni dövrün başladığını dünyaya izah edirdi. Eyni zamanda o son zamanlar siyasi düşüncədə spekulyasiya mövzusu olan bir sıra sualları da dəqiq və sərras şəkildə cavablandırdı. Cəmiyyət çoxdandır ki, məhz bu cavabları məhz Ali Baş Komandandan gözləyirdi. Bunlardan birincisi və ən tez-tez səsləniləni Qarabağın hazırda Rusiyalı sülh məramlarının nəzarət etdiyi hissəsinin statusu ilə bağlıdır. Status hardadır, onu hər kəs bilir və hesab edirəm ki, Ermənistan üçün və erməni xalqı üçün bu məsələ nə qədər az dilə gətirirlərsə, o qədər də yaxşı olar. Çünki Ermənistana və erməni xalqına yanlış vədlər vermək lazım deyil. Onları bu günə salan səbəblərindən biri də məhz o idi. Hülyə idi, iddia idi, əsassız istəklər idi. Və bu istəklərə rəvac verən bəzi xarici ölkələrin siyasətçiləri də bax, erməni xalqının bu rəzil duruma salınmasında öz rolunu oynadılar. Ona görə status məsələsi ümumiyyətcə gündəlikdən çıxmalıdır. Dağlı Qarabağ Azərbaycanın əzəli torpağıdır. Faktiki olaraq biz bugün ümumiyyətcə Dağlı Qarabağ ifadəsini də işlətməməliyik. Qarabağ aranlı dağlı Azərbaycanın ayrılmaz hissəsidir. Beləliklə, nəinki status yoxdur, artıq hətta Dağlı Qarabağ istilahı da yoxdur. Sadəcə Azərbaycanın ərazisi olan Qarabağ var. Bu cümlənin deyilməyən tərəfində başqa mesajda gizlənir. Əgər Dağlıq Qarabağ yoxdursa, təbii ki, kimlərinsə artsaq dediyi inzibati bölgü də yoxdur. Bunlar süni adlardılar və müasir dövrdə işlədilməsinin nə coğrafi, nə siyasi, nə iqtisadi, nə də inzibati əsası var. Süni adların üzərində real siyasət qurulmaz. Yəni, Dağlıq Qarabağ ifadəsindən imtina etməklə Azərbaycan gələcəkdə bu mövzunun hər hansı bir formada müzakirəsini bəri başdan qatlayıb, qırağa qoymuş olur. Diqqət edilsə, cənab İlham Əliyev bu mövzu ilə bağlı iki ünvana müraciət edir. Ermənistanın özünə və ona statusla bağlı yanlış ümidlər verən xarici dövlətlərə. Məsələ ondadır ki, necə ki, vaxtı ilə Azərbaycan torpaqlarının işğalı faktı ağır boyunduruq kimi Ermənistanın boynundan asılmışdı, Ermənistan tutduğu ərazilərin sahibinə yox, faktiki girovuna çevrilmişdi. Onu əlində saxlaya bilmək üçün müstəqilliyindən imtina etməli olmuşdu. İndi də eyni dərəcədə status məsələsinin ona təsir vasitəsinə çevirməyə çalışanlar var. İlham Əliyev bununla bağlı xəbərdarlıq eləyirdi. Status mövzusu ortalıqda olduqca Ermənistan bu dəfə də onun girovuna çevriləcək.
Qarabağın statusuyla bağlı spekulyasiyalar İrəvanın boynuna salınan geosiyasi xaltadır. Demək ki, status mövzusunun hələ bir müddət ortalıqda qalmasında, siyasi saqqıza çevrilməsində möhkəm maraqlı olan mərkəzlər də var. Amma bu, təhlükəli oyundur. Xüsusilə də Qarabağın statusuyla bağlı spekulyasiyalar Ermənistan ordusunun yenidən qurulması ilə paralel gedərsə, vəziyyət ciddiləşir. Belə çıxır ki, həm siyasi, həm də hərbi müstəvilərdə paralel olaraq revanşizm baş qaldırır. Bu həssas məsələyə dövlət başçımız Ramanada şəhid ailələri və müharibə əlləri ilə görüşərkən toxunmuşdu. Eşitmişəm, bir neçə gün əvvəl yenə də Ermənistan ordusunu canlandırmaq istəyirlər. Onların müttəfiqləri, onların modernləşdirmək istəyirlər. Nəyə görə? Kimə qarşı? Müharibə başa çatır. Əgər kimsə revanşist fikirlərlə yaşayırsa, bax, bunu görəcək. Bu yerindədir. Və bizim səbrimizi sınamasınlar. Ermənistan ordusu qutardı, getdi, bitdi, yoxdur. Və olmamalıdır. Belə bir faşist dövlətdə ordu olmamalıdır. Və biz heç vaxt imkan verməliyik ki, bizim üçün hər hansı bir təhlükə yenidən yaransın, yaxud da ki, azad edilmiş torpaqlara qayıdacaq vətəndaşlarımız hər hansı bir risk hiss etsinlər. Biz bütün işlərə nəzarət edirik. Biz ordumuzu bundan sonra da gücləndirəcəyik. Yeni kontraktlar imzalanıb, ən müasir silahlar alınır, artıq onlar gətirilir. Dünyada hansı müasir silah varsa, onlar da artıq kontraktlanıb və Azərbaycana gətiriləcək. Statusdan başqa siyasi diskurslarda Qarabağla bağlı digər spekulyasiya mövzusu da var. Əgər Azərbaycan torpağıdırsa, niyə ora gedə bilmirik? Xocalının anım günü ərəfəsində isə həmin sual bir qədər başqa şəkildə də səslənirdi. Xocalıya nə vaxt gedə biləcəyik? Ali Baş Komandanın sözləri bu söhbətlərə də qoyulan böyük bir nöqtə sayıla bilər. Mən tam əminəm ki, Qarabağın bugün sülh məramlı missiyasının nəzarətində olan torpaqlara da Azərbaycanlılar qayıtmalıdırlar, qayıdacaqlar. Noyabrın 10-da imzalanmış bəyanatda bu göstərilir. Bəli, bu bir qədər zaman tələb edəcək və birgə səylər tələb edəcək, amma bu qaçılmazdır. O cümlədən Xocalıya da biz qayıdacağıq, başqa yolu yoxdur. Və Ermənistan tərəfi də bunu anlamalıdır. Süni əngəllər yaradmaq istəsə, ancaq özünə zərbə vurmuş olar. Yəni, bu sadəcə vaxt məsələsidir. Azərbaycanlı və ermənilərin bir yerdə dinc yaşaya bilmələri üçün hər şeydən əvvəl müharibənin yaralarının qaysaqlanması lazımdır. Biz günü sabah durub Xankəndinə qaçsaq, təbii ki, heç bir sülhməramlı missiya yaranacaq insidentlərin qarşısını ala bilməz. Hazırki mərhələdə həmin ərazilərə getməməyimizdə sülhü möhkəmləndirmə tədbiri kimi yanaşmalıyıq. Düzdür, erməni tərəf vəziyyətdən istifadə edərək məğlub həyasızlığı və Molla Nəsrəddinin mən ayağımı cızıqdan kənara qoydum təsəllisi ilə Azərbaycanı qıcıqlandırmağa çalışır, əsəb müharibəsi aparır. Məsələn, ötən həftə Qarabağda güya rus dilinin ikinci dil kimi qəbul edilməsi haqqında müzakirələr Azərbaycanla psixoloji savaş cəhdindən başqa heç nə deyildi. Amma belə məsələlərə sadəcə təmkin və hüquq çərçivəsində yanaşmaq lazımdır. Onlar orada Suaheli dilini də Qarabağın rəsmi dili elan edə bilərlər. Bu heç bir bunun heç bir təsiri və nəticəsi ola bilməz. Dağlıq Qarabağ mövcud deyil və hər kəs oranı Azərbaycanın tərkib hissəsi olaraq tanıyır. Düşünürəm ki, bu onların həmin o cinayətkar xunta rejiminin son nəfəsidir, son cəhdləridir ki, güya ki, onlar dövlətdilər. Ona görə də Azərbaycanda yeganə rəsmi dil Azərbaycan dilidir və digər heç bir dilin rəsmi statusu ola bilməz Azərbaycan ərazisində. Eyni zamanda biz hər hansı bir məhdudiyyət qoymuruq heç bir dilə qarşı. Burada siyasi qətiyyətlə yanaşı çox incə siyasi yumor da vardı. Suahili dili Bantu qrupuna aid xalqların danışdığı dildir. Afrikanın mərkəzində Sahara səhrasından cənubda yayılıb. Bantu xalqlarından bəziləri hələ də qəbilə quruluşunu saxlayırlar. Ona görə də
Prezidentin Suahili dilini də Qarabağın rəsmi dili elan eləyə bilərlər deməsi, onun vaxtilə dağıdılmış yaşayış məntəqələrimizdən bəhs eləyərkən dediyi, sanki oradan vəhşi bir qəbilə keçib sözlərinin hardasa məntiqi yumoristik davamıydı. Maraqlı nüansdır, biz prezidentin Qarabağla bağlı hətta yumorunda da tamlıq görürük və əgər Qarabağla bağlı yumorda belə məntiqi tamlıq, bütövlük varsa demək, ümumilikdə siyasətdə də bu olmaya bilməz. Fəqət bir incə məqamı da aydınlaşdırmaq lazımdır. Münaqişənin qaynar fazası o zaman tam arxada qalacaq ki, Azərbaycanla Ermənistanın arasında dinc dövrə xas normal münasibətlər bərpa olunmağa başlasın. Hələ ki, bu yoxdur demək, qaynar fazanın tam bitməsindən danışmaq da bir qədər tezdir. Bunun olması üçün əvvəla bilinməlidir ki, qarşı tərəfdə kim var, tərəf müqabilimiz kimdir və o nə istəyir? Hələ ki, Ermənistanda özləri də bunu bilmirlər. Azərbaycanda inkişaf gedir, quruculuq işləri başlayır, Ermənistanda isə böhran hökm sürür. Bir-birlərini itham edirlər, bir-birini didirlər. Bizə xarici nümayəndələr hər zaman deyirlər ki, Ermənistan cəmiyyəti birlik nümayiş etdirir və Ermənistan cəmiyyətində milli birlik var. İndi biz görürük, haradadır bu milli birlik. Bir-birlərini itham edirlər, bu məqlubiyyətdə bir-birini günahlandırırlar, kütləvi həbslər baş verir, amma nədənsə demokratiyadan dəm vuran bəzi qeyri-hökumət təşkilatları və bəzi hökumətlər buna göz yumurlar. Ermənistandakı böhran bu həftə yeni və daha dərin mərhələyə adladı. Bunun səbəblərini və mümkün nəticələrini anlamaq üçün bir qədər geniş təhlilə ehtiyac var. Biz əvvəlki verilişlərimizdə demək olar ki, hər dəfə o prosesləri izləmişik. Amma daimi tamaşaçı olmayanlar üçün mahiyyəti qısaca bir də xatırladaq. Çünki bu həqiqətən vacib mövzudur. Yanvarın ikinci yarısında Nikol Paşinyan parlamentə buraxmaq və yeni seçkilər keçirmək üçün hazırlıqlara başlayır. Bu zaman Robert Kaçaryan gözlənilmədən meydana atılaraq növbədən kənar seçkilərdə iştirak eləyəcəyini bildirir. O, Moskvaya səfər eləyir, daha sonra Ermənistanın 17 partiyadan ibarət Birləşmiş Müxalifəti faktiki parçalanaraq Köçəryanın ətrafında toplaşmağa başlayırlar. Bütün əlamətlərdən belə görünürdü ki, növbədən kənar seçki olsa Kaçaryan hakimiyyətə gətiriləcək, amma fevralın 7-sində Paşinyan gözlənilmədən növbədən kənar seçki fikrindən vaz keçir. Böyük ehtimalla ona Moskvadan başa salmışdılar ki, ya qaydalarla oynamalıdır, ya da əvəzlənəcək. O da oyun qaydalarını qəbul etmişdi. Növbədən kənar seçkidən vaz keçəndən sonra Paşinyan polisdə və məhkəmədə islahatlar adı ilə öz hakimiyyətini möhkəmlətmək üçün qanunverici bazanı dəyişməyə başlayır. Müxalifət etiraz cəhdlərini bərpa eləsə də ortaya ciddi iradə qoya bilmir. Fevralın 18-də Serj Sarkisyan verdiyi müsahibədə hakimiyyəti müharibə vaxtı İskəndər raketlərindən istifadə etməmək də qınıyır. Bax, bu, elmi dillə desək, lokal bifurkasiya nöqtəsiydi. Amma o zaman biz hələ bunu bilmirdik. Çünki fevralın 23-də Paşinyan öz növbəsində ona qiyabi cavab verərkən bu sözləri işlədir. Düşünürəm ki, onun özü bir çox suallara cavab verməli, cavabını bildiyi sualları isə səsləndirməməlidir. Bəlkə elə özü cavab versin ki, atılan İskəndər raketləri niyə partlamayıblar? Yaxud niyə, məsələn, 10% partlayıb? Qəribədir, bu axı necə ola bilər? Yəqin 80-ci illərdən qalıbmış. İskəndər raket komplekslərinin yaradılmasına 88-ci ildə başlanılıb və ilk nümunəsi 99-cu ildə təqdim olunub. 80-ci illərdə İskəndər nə gəzirdi? Paşinyanın savadsızlığı hər dəfə onun başına bu cür bəla olur. Dünyada bu sözləri bu şəkildə deyə biləcək qədər yeganə axmaq siyasətçi ancaq Paşinyan ola bilərdi. Söhbət təkcə NATO-Rusiya qarşı durmasında yeni fazanın başladığı bir dövrdə Rus silahının və ümumiyyətlə Rus hərbi sənaye kompleksinin nüfuzunun yerlə bir edilməsindən getmir. İskəndər raketi kimi silahdan hərbi zərurət olmadan istifadə etməyin özü də beynəlxalq qalmaqal yaratmaq üçün yetərli mövzudur. Baxmayaraq ki, bunu deyəndə Paşinyanın hədəfi Rus raketləri və hərbi sənayesi yox, konkret bir adam öz hakimiyyəti dövründə həmin partlanmayan raketləri alan Serj Sarkisyan idi, amma ox yaydan yanlış istiqamətdə çıxmışdı. Məhz bu cavabdan sonra Paşinyanın təzədən, necə deyərlər, dönərgəsi döndü. Birləşmiş, daha doğrusu növbədən kənar seçkinin ləğvindən sonra yenidən birləşmiş müxalifətin rəhbəri Vazgen Sarkisyan bəyan edir ki, bu sözləri demək üçün ya idiot, ya da Ermənistanın düşməni olmaq lazımdır. Beləcə,
aksiyalar yeni impuls kazanmış oldu. Elə bu əsnada Paşinyan səhvini düzeltmək əvəzində buraxdığı digər səhvlə konkret daxili siyasi böhran yarattı. Gəlin bundan sonraki hadisələri xronoloji ardıcılıqla izləyək. Jurnalistlərdən biri Ermənistanın baş qərargah rəisinin müavini Tiran Xaçıtıryana zəng vuraraq Paşinyanın İskender raketləri ilə bağlı dediklərinə münasibətini soruşub. Cevabında baş qərargah rəisinin müavini gülmək tutub. Amma Paşinyan bunu eşidəndə qərara gəlib ki, gülməli heç nə yoxdur və Xaçıtıryanı işdən qovub. Amma o heç ara getməyib və cevabında Ermənistan ordusunun baş qərargahı Paşinyanın özünün istifasını tələb edib. Sadə dildə bu, ordunun hakimiyyətə qarşı qiyamı deməkdir. Baş qərargahın rəisi Onik Kasparyan da daxil olmaqla 40-dan çox yüksək rütbəli hərbçi bəyan edib ki, onlar xalqın yanındadırlar. Paşinyan isə belə həssas dövrdə ölkəni idarə etmək üçün adekvat qərarlar qəbul etməyə qadir deyil və getməlidir. Buna cevabında Paşinyan Onik Kasparyanı da işdən çıxarır və tərəfdarlarını Respublika meydanında dəstək mitinginə çağırır. Müxalifət isə ordu rəhbərliyinin tərəfinə keçərək qonşu azadlıq meydanında özünün mitingini təyin edir. Bir saat sonra 1 kilometr aralıda, ringin sol küncündə, aralarında yaxşı döyüş də olur. Keçmiş prezidentlər Kaçaryan və Sarkisyan xalqı ordunu dəstəkləməyə çağırır. Baş qərargah digər güc orqanlarını xəbərdarlıq edir ki, xalqa qarşı güc tətbiq edilməsin. Bu, xüsusilə təhlükəli məqam idi, çünki ordu ilə polisin arasında toqquşmaya gətirib çıxara bilər. İlk prezident Petrosyan tərəfləri vətəndaş müharibəsindən çəkinməyə çağırır. Maraqlıdır ki, Rusiya sülh məramlarının qoruduğu Qarabağdakı ermənilər də ordunun yanında olduqlarını bəyan və Paşinyanın istifasını tələb edirlər. Putin tərəfləri təmkinli olmağa çağırır. Amerika Birləşmiş Ştatları Dövlət Departamenti isə faktiki Paşinyanı müdafiə edərək ordunu siyasətə qarışmamağı səsləyir. Belə gərgin vaxtda Paşinyan mitinqdəki çıxışında deyir ki, mən sizin hamınızı sevirəm. Orduya da əmr edirəm ki, siyasətə qarışmasın. Əlavə edir ki, xalq istəyirsə onu güllələyə bilər, amma təhlükəsizlik tədbirlərinin möhkəmliyinə baxanda bu sözləri o qədər də səmimi görünmürdü. Daha sonra isə Facebook statusunda yazır ki, yürüş zamanı pəncərədən baxan insanlarda müsbət energetika görürdü. Mitingdəki çıxışında mən növbədən kənar seçki keçirəcəyəm deyən başnazir yox səslərini eşidəndə yaxşı deyir. Onda keçirməyəcəyim. Bu epizod göstərirdi ki, hətta belə ağır vaxtda da onun heç bir planı yoxdur. Müxalifətin lideri Vazgin Manukyan isə paralel mitingdə bəyan edir ki, xalq orduya arxalanır. Bu, artıq qarşı durmanı iqtidar müxalifət mübarizəsi olmaqdan çıxarır və hakimiyyət böhranına çevirir. Müxalifətin aksiyaları bugün də davam edib. Hazırda Ermənistanda böhran kulminasiyasındadır və necə qutaracağı tam aydın deyil. Bütün hallarda çox böyük ehtimalla onun nə ilə yekunlaşması taleyi öz əlində olmayan Ermənistanda yox, kənarda həll olunacaq. Paşinyan imzaladığı 10 noyabr sazişini icra etmək üçün lazımdır. Ona məhz bu şərtlə kart blanş verilmiş və təkrar seçkini ləğv etməsinə imkan yaradılmışdı. Amma paşa, vurun başını sındırıb. Amma hər dəfə əvvəlkindən daha ağır siyasi qəza vəziyyəti yaradan, bu dəfə isə o qəzanı törədən Paşinyan 10 noyabr anlaşmasını sona qədər icra etmək üçün nə qədər adekvat fiqurdur? Bu sual hər dəfə daha kəskin şəkildə gündəmə gəlir. Küçədən gələn siyasətçi regionda ciddi tarixi prosesləri yönəldən liderlərin işçi mexanizmi ilə heç cür uyğunlaşmayan bir detaldır. Sadəcə onu kiminlə əvəz etmək olar ki, iqtidara gəlib həm kapitulyasiyanın yükünü çəksin, həm də 10 noyabr sazişini axıra qədər icra etsin. Çətin vəziyyətdir. Maraqlıdır ki, Rusiya tərəfi Qarabağ müharibəsi vaxtı İskəndərlərdən istifadə olunmasını rəsmən inkar etdi. Minobarona Rusiya s nedoumeniyem i udivleniyem Rusiyanın Müdafiə Nazirliyi Ermənistanın başnaziri Nikol Paşinyanın güya Qarabağda istifadə olunan İskəndər raket komplekslərinin partlamaması yaxud 10%-nin partlaması haqda fikirlərə təəccüb və çaşqınlıq içində tanış oldu. Bizdə olan obyektiv və etibarlı informasiya əsasən, Qarabağda münaqişənin getdiyi dövrdə bu tipdən olan heç bir raket kompleksi tətbiq edilməyib.
Bütün raketlər Ermənistan Respublikasının silah anbarlarında saxlanılır. Belə görünür ki, baş nazir Paşinyanı çaşdırıblar. O da yanlış məlumatlar səsləndirib. 9K720M yaxud İskəndər operativ taktiki raket kompleksi Suriyə Ərəb Respublikasında beynəlxalq terrorçu qruplaşmalara qarşı dəfələrlə tətbiq olunub və yaxşı nəticələr göstərib. Bu, bizə 9K720M operativ taktiki kompleksinin dünyada öz sinifində ən yaxşı raketlərdən biri olduğunu deməyə əsas verir. Bunu hər kəs qəbul edir. Eyni mövqeyini rəsmi Bakı da təsdiqlədi və belə çıxdı ki, Paşinyan sadəcə olaraq yuxu görülmüş. İndi əsas sual budur ki, onu bu siyasi yuxularının davam etməsinə bu dəfə də imkan verəcəklər, yoxsa oyadacaqlar mı? Paşinyan ilə Putinin telefon danışığının məhz Paşinyanın istəyi ilə baş tutması çox maraqlı məqamdır. Güman ki, həmin söhbət zamanı Paşinyanın özü də taleyini dəqiqləşdirməyə çalışıbmış. Eyni zamanda Xarici İşlər Naziri Lavrov və Müdafiə Naziri Şoygu da erməni həmkarları ilə danışıblar. Ermənistanın müxalifətinə Rusiyanın təsir imkanları çox böyüdür. Moskva istəyəndə asanlıqla onları bir figurun ətrafından dağıdıb, digərinin ətrafında toplaya bilirsə, etirazların səngiməsinə də təsir göstərmək imkanları şübhəsiz ki, yox deyil, amma görünür, hələ gözləmə mövqeyindədirlər. Ya Paşinyana ciddi dərs verməyə, ya da onu əvəz edəcək münasib figuru tapmaq üçün. Biz isə izləmə mövqeyində olacağıq. Siz də Azvision'ı izləyin və əlbəttə ki, möhkəm olun.